Bakı Sağlamlıq Mərkəzinin terapiya bölməsinin rəhbəri uzman həkim Zakir Quliyev revmatoid artritlər haqqında danışacaq. Revmatoid artrit nədir? Onun əlamətləri özünü necə göstərir? Bəs müalicəsi necə aparılır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyoloq Rasim Məhərəmovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün ictimai kanalda. Bəli, bizə zəng edə bilərsiniz. Dedim ki, biraz aktiv olaq. Bugün revmatoid artritdən, revmatik xəstəliklərdən bəhs edəcəyik. Bunlar çox böyük bir mövzudur, amma çalışacaq biz onu bu məhdud zaman çərçivəsində sığdıraq. Bunun üçün 404 11 30 telefon nömrəsini görürsünüz aşağıda. Bu nömrəyə zəng edərək suallarınızı səsləndirə bilərsiniz. O ki, qaldı qonağımıza. Qonağımız Bakı Sağlamlıq Mərkəzinin terapiya bölməsinin rəhbəri, uzman terapevt Zakir Quliyevdir. Hoş gəlmişsiniz Zakir doktor. Hoş gördük. Bir daha sizi bu stüdyoda görmək çox xoşdur. Mən də çox xoş oldum. Çox önəmli bir mövzudan bəhs edirik. Özəlliklə yaz fəslində bundan danışırıq. Çünki bir çox insanlar var ki, məsələ bir yazda, bir də payızda baş qaldıran bir çox xəstəlik, sistem xəstəlikləri əlamətləri ilə şikayət edirlər. Onların bir qrupu həqiqətən də doğrudan da müəyyən xəstəlikləri var. Bir qrupu isə özləri elə düşünürlər və revmatik xəstəliklər qrupunu sadəcə bir kəlmə ilə revmatizma ilə əvəz edərək çox asan bir şəkildə məndə revmatizma çıxdı deyib keçirlər və bunu gedim yoxladım deyəndə bir klassik bir revma test verilir. Ondan sonra da özünə antibiotik təyin edən vətəndaşlarımız da tapılır. Və bəzi əfsar olsun ki, həmkarlarımız da burada bir yanlış istiqamətlərə yol açırlar. Bütün bunların əlbəttə danışacaq, revmatoid artritlərdən danışacaq, revmatik xəstəliklərdən danışacaq. Həqiqət nədən ibarətdir? Öncə bir girişi sizdən qəbul edək. Yəni, burada revmatizm, sizin də dediyiniz kimi, yəni sanki xəstə gəlir, bizə deyir ki, məndə revmatizma var. Yəni, revmatizm əslində bir xəstəlik adı deyil. Xəstəlik bir kateqoriyasıdır, revmatik xəstəliklər qrupu. Yəni, orada hansı revmatizm xəstəsi olduğunu dəqiqləşdirmək lazımdır. Yəni, burada da belədir, yəni, revmatik xəstəlik, revmatizm xəstəlikləri hansısa bir analiz və yaxud da laborator, fiziksel bir şeylə, instrumental bir müayinədən çox, daha çox burada xəstənin fiziksel müayinəsi. Fizik müayinədən sonra xəstənin hansı revmatizma bir xəstəliyi var, ona qərar vermək var. Çünki bilirsiniz, Azərbaycan məsələn ASO. Dəyərdən bir şey var. ASO gedir, xəstə ASO analizi verir, yüksək çıxır, deyirlər səndə revmatizma var, mütləq şəkildə müalicə almalısan. Amma əslində ASO dediyimiz çox bəsit bir boğaz infeksiyasından da streptokokka qaynaqlı bir antitergdir. Ona görə də məsələn xəstələr bizə bəzən evə şeydən gəlir ki, ASO yüksəkdir, mənə həmən bir an öncə müalicə başlamaq lazımdır falan filan. Ona görə də o xəstələrə bunu demək lazımdır. Yəni, qan analizləri bizə revmatizmal xəstəliklər haqqında hər hansı bir məlumat vermir. Yəni, xəstələrin diaqnozu üçün öncə 80%-ni xəstəyə toxunmaqdır. Yəni, xəstəyə toxunub, xəstənin şikayətlərini dinlətdən sonra həkimdə bu düşüncə olur. Artıq beynində bu xəstədə hansı xəstəlik var, o xəstənin həkimin beynində artıq bir yer eləmiş olur. Digər qismisə, analizlər olsun, laborator, instrumental müayinələr olsunsa, o digər 20%-i qismi əmələ gətirir. Yəni, revmatoid artrit isə bütün dünyada ən çox rast gəlinən sistem autoimmün xəstəlikdir. Yəni, bu, əgər vaxtında düzgün diaqnoz qoyulmazsa, düzgün müalicə olunmazsa, təəssüflər olsun ki, 50-yə qədər gedib çıxardır və bəzən bizə gələn xəstələr artıq son mərhələdə, grade 4-də gəldikləri üçün artıq onda maalesef onun hər hansı müalicəsi yoxdur. Yəni, əmələ gəlmiş artıq deformasiyalar geri dönmür. Bu xəstələrdə ömrü boyu o vəziyyətdə qalır. Ona görə də xəstələrdə mümkün dərəcə ilkin diaqnozu vaxtında qoyub və düzgün müalicə ilə xəstənin o stadiyaya gətirməsini, o mərhələyə gətirməsini qarşısını almaq lazımdır. Yəni, bu, hər hansı yaşda meydana çıxa bilər, revmatoid artrit. Daha qadınlarda kişilərə görə daha çox rast gəlinir. Və daha çox da 40 yaşından sonra bizim çox rast gəldiyimiz xəstəlikdir revmatoid artrit. Dediyimiz kimi, dünyada ən çox rast gəlinən sistem autoimmün xəstəliklər qrupuna yer alır. Niyə yaranır? Etiologiyası nədir? Çox gözəl sualdır. Etiologiyası tibbə hələ də məlum deyil. Bir çox amillər burada günahkar görülür, suçlanır. Yəni, bunlar nədir? Genetik faktor var. Yəni, bir ayvədə misal üçün deyir ki, mənim qardaşımda revmatizma xəstəliyi var, revmatoid artrit var, məndə də var. Yəni, ona görə genetik faktor bura çox önəmlidir. Siqaret içəndə, tütün məmulatı istifadə edən xəstələrdə xəstəyin daha ərkən yaşlarda görülməsi, burada hər hansı bir tütündən bağlantı olub biləcəyi söylənilir. Eyni zamanda burada
Bəzi infeksiyalar da burada günahkarı görmür. Çünkü bəzi infeksiyalardan sonra bədəndəki olan autoimmün prosesi sürətləndirdiyinə görə bunların da bir həşərat yarada biləcəyi deyir. Amma tibbə hələdə romatoid artritin səbəbi tam məlum deyil. Amma 40 yaş üzeri bir risk faktoru da deyirik. Bəli, 40 yaş üzeri artık risk faktorudur. Qadınlarımız daha çox risk. Necə özünü büruzə verir? Yani romatoid artrit özünü belə deyim, fərqli yaşlara fərqli şəkildə göstərə bilər. Bəzən xəstələrdə asimptomatik gedə bilər. Daha çox burada xəstələrin çox hissəsində daha balaca oynaqlarda, əl oynaqları olsun, bilək oynaqları olsun. Daha çox bunlarda öncə başlayır xəstəlik. Sonra digər oynaqlara yayıla bilər. Və bəzən də olur ki, daha böyük oynaqlardan başlayır xəstəlik. Məsələn, romatoid artritdə bu ya bir şey qanun yoxdur. Oynaqlar simmetrik şəkildə tutulacaq. Mən bir çox kitaba baxdım, yazır ki, simmetrik. Xeyr, həmişə simmetrik olmur. Düzdür, 80-90% simmetrik gəlir. Amma bəzən elə olur ki, tək oynağın, məsələn, düz oynağında romatoid artritlə bizim qabağımıza gələ bilər. Yəni, bundan əlavə burada xəstələrdə, dediyimiz kimi, əsas oynaqlarda şiş, ağrı, bunlar çox gördüyümüz hərəkət zamanı. Hə, bir də bu var, xəstələr artroloji ilə artriti qarışdırırlar. Xəstə deyir ki, mənim oynaqlarım ağrıyır. Yəni, xəstəni müayinə edirik, görürük ki, xəstədə hər hansı bir artrit yoxdur. Amma romatoid artrit artritlə gəlir. İltihabı bir. İltihab, bəli. Yəni ağrı sadəcə ağrı var. Xəstədə müayinə edirik, biz baxırıq ki, xəstədə hər hansı bir ağrı şey yoxdur əslində. Yəni iltihabi proses yoxdur. Deyir ki, səndə artrit deyil, səndə artralgidin, ağrı var yəni. Yəni romatoid artritdə spesifik bir şey deyil. Buna başqa xəstədə halsızlıq ola bilər, digər xəstəliklərdə olduğu kimi halsızlıq, yorğunluq, ümumi qan analizlərində hemoqlobin düşük, xronik xəstəlik anemiyası ola bilər. Yəni xəstə bir çox əlamətlə özünü göstərə bilər, amma burada romatoid artritdə əsas şey oynaqlarda olan iltihabi prosesdir. Əsas simptomumuz budur. Gedişatında əhəmiyyəti nədən ibarətdir? Yəni, deyək ki, oynaqlarda səbəbi bilinməyən bir 40 yaşdan sonra olan bir xəstəlik dedik ki, oynaqlarda, əsasən də kiçik oynaqlarda söylədiniz, simmetrik və asimmetrik ola bilər. İltihabi bir patoloji gedişat olur, dəyişiklik olur. Ona bağlı ağrı olacaqdır. Amma işin içinə bir də iltihab daxil olduğu üçün artıq orada yəqin ki, deformasiyalardan gələcəkdə söhbət gedəcək. Gedişat necədir? Ağırlaşmaları nədir? Fəsadları nədir? Yəni, romatoid artritdə birinci dediyimiz kimi, əsas oynaq daxili, yəni oynaq ağırlaşmaları olabilir. Oynaqdan kənar sistemik bir ağırlaşmaları olabilir. Oynaq ağırlaşmaları bizim çox gördüyümüz bir ağırlaşmada təsir olsun ki, xəstələrdə yəni, əllərinə deformasiya olur, əllərini istifadə edə bilməyəcək hava gəlir. Mən bunu deyirəm, yəni 21-ci əsrdə bir romatoid artrit xəstəsi bu vəziyyətə çatırsa, yəni burada günahkar bir xəstədir, ikincisi həkimdir. Yəni romatoid artrit 21-ci əsrdə romatoid artrit bu stadiyaya, bu mərhələyə gəlməməlidir. Çünki bunun üçün yetəri qədər müalicə dərman üsulu var, dərmanlar kəşf edilib, hal-hazırda kəşf edilməyə davam edir. Yəni inanın ki, romatoid artrit üzərində hal-hazırda yenə nə qədər sınaqda olan dərmanlar var. Yəni ona görə romatoid artrit xəstəsinin yəni bu oynaq ağırlaşmalarının artıq bir mərhələdə dayanması lazımdır. Yəni o mərhələyə çatılması lazımdır. Yəni bundan başqa sistematik nə ola bilər? Ağız yerdə tutulmalar ola bilər, xəstələrdə ağız yer nodülləri əmələ gələ bilər. Xəstənin dediyimiz kimi bəzən olur ki, sindrom var ağız yerdə. O ola bilər xəstələrdə ağız yerdə pulmonar hipertansiya, ağız yer damarlarının təzyiqinin artması baş verə bilər xəstələrimizdə. Xəstələr xronik anemiya, xəstəlik anemiyası ola bilər. Bundan başqa yəni dediyimiz kimi böyrəklər tutulmuş ola bilər, böyrəklərə bağlı nefropatiyalar ola bilər xəstələrimizdə. Gastroparezlər ola bilər xəstələrdə, gastropatiyalar ola bilər. Yəni dediyimiz kimi sistemik bir autoimmün xəstəlik olduğuna görə romatoid artrit, yəni oynaqlar və oynaq kənarı hər bir simptom verə bilər. Yəni oynaqdan da kənar sistemik xəstəlik olduğu üçün kifayət qədər xəstənin həyatını o zaman ağırlaşdırır. Gəlin bir ayrım edək burada. Bir mənzərə var ki, orada əllər, barmaqlar fərqlidir. Orada bir əyilmələr var barmaqlarda, hərəkət məhdudiyyətləri var. Çox eybəcər bir görüntü yaranır. İnsanın özünü narahat etməyə bilməz. Çünki yandakı oturan insanı belə narahat edir görüntülər. Bir bu var. Digər tərəfdə isə bunun səbəbini, biz buna bir reumatoid artrit deyirik mi? O dəyişikliyə barmaqlardakı. Yəni B ola bilər, yəni barmaqda onun dəyişikliklərinin bir çox səbəbi ola bilər. Bizim ən çox rast gəldiyimiz, məsələn, osteoartritdir. Osteoartrit dediyimiz, məsələn, orada barmağın ucunu görüb böyük düyünlər əmələ gəlibdir. Məsəl üçün, əgər bu tərəfdə şeydə barmağın uc qismindadırsa, buna habardan düyünləri deyirik. Yox, əgər arxa tərəflərdədirsə, buna bohart düyünləri deyirik. Bu daha çox osteoartritdə gördüyümüz bir şeydir. Romatoid artrit. Əyilmələr barmaqlarda. Orada bəli, romatoid artritdə ola bilər və son stadiyada bu. Onu deyirəm. Aha. Əgər o barmaq əyilibsə romatoloji romatoid artrit
xəstədə o mərhələyə çatmışıqsa, inanın ki, bu acınacaqlı bir vəziyyətdir. Çünki yəni, o xəstələr artıq o əqli istifadə edə bilmirlər, tamamen əqli vəziyyətə gəlirlər. Bizim tamaşaçılarımızı çaşdıran məqam elə məhz buradadır ki, biz reumatoid artrit daha çox rast gəlinir və biz bəhs edirik bundan. Eyni zamanda bizim bu reumatizma kimi insanların tanıdığı xəstəlikin etiologiyası yazılıb, beta-hemolitik streptokok nəticəsində yaranan ki, oynaqları daha çox sevən bir bakteriyal infeksiyadan söhbət gedir. Gerçəkdən rolu var mı və bu fərqli bir xəstəlik problemlə söhbət gedir mi? Çox gözəl bir məqama toxundunuz. Yəni buna türkər akut travmatizmal qızdırma, akut travmatizmal ateş deyilər, ara. Yəni burada bu tamamen başka bir revmatizma bir xəstəlikdir. Yəni burada bəli, boğaz qaynaq streptokoklardan qaynaqlanan ASO dediyimiz antitelər əmələ gəlir. Bu antitelər bədənin hər hansı bir yerinə ürəkdə gedib endokarditə yapışa bilər, oynaqlara yapışa bilər, beyindəki beynin qışalarına yapışa bilər. Bu zaman yəni xəstədə bir çox simptom əmələ gələ bilər. Məsələn, xəstələrdə infektiv endokardit olur, xəstələrdə artrit əlamətləri olur, xəstələrdə titrəmələr olur, koreya dediyimiz koreya əlamətləri ola bilər. Amma burada yəni bu var. Hər ASO yüksəkliyi bizə reumatizmal xəstəlik anlamına gəlmir. Yəni ASO-nun tək başına yüksək olması heç bir məna kəsb eləmir. Yəni xəstə bəlkə də bir il əvvəl də boğaz infeksiyası keçirmiş ola bilər və o 2 ilə qədər qanda pozitiv qala bilər. Yəni ona görə də ASO-nun tək başına yüksək olması bizə heç bir reumatizmal xəstəlik haqqında məlumat vermir. Əgər digər əlamətlər ola bilərsə, ASO yüksəkdir və xəstədə infektiv endokardit əlamətləri var, oynaqlarda ağrıları var, o zaman biz deyirik ki, hə, xəstədə ara ola bilər, akut travmatizmal ateş ola bilər. Və burada bu önəmlidir, akut travmatizmal ateşdə diz ağrısından çox qırmızı oynaq deyirik biz buna, oynaqlarda qızarıqlıq əmələ gəlir. Tutulan oynaqda, məsəl üçün, orada da iltihabi prosesdir, sadəcə artroloji bizim üçün burada şey deyil. Yəni xəstələr bəzən dediğimiz kimi çox şey simptomunu belə düzgün tarif eləmirlər. Məsələn xəstə gəlir, deyir məndə oynağım ağrıyır. Yəni oynaqdakı durum artrolojidirmi, artritdirmi? Onu toxunmadan bilmək olmaz. Məsələn biz bəlkə depovitdən danışdıq biz. Məsələn oynaqlar cəmiyyətdəki oynaq ağrılarının ən sıx səbəbi D vitamin çatışmazlığıdır. Yəni budur. Məsələn xəstə gəlir bizə bəzən deyir ki, ASO yüksəkdir, deyir ki, buna mənim də oynaqlarımda ağrı var, səndə romatizma xəstəlik var. Xəstə gəlir, sadəcə bəs etdi. Yəni D vitamininə baxırıq. D vitamini aşağı olur. Zaten qış aylarında biz o çıxdığımıza görə bu dönəmdə bu şikayətlər daha çox olur. Biz bir dənə D vitamini takviyəsinin dəstəyi ilə inanın ki, xəstənin bütün şikayətləri keçib gedir. Sonra ASO kimsənin yadına düşmür. ASO yüksək idi, nə oldu, nətər oldu. Ona görə tək başına ASO-nun bizə heç bir məna, heç bir anlam ifadə eləmir. Bir də bunun bir genetik bəzi xəstəliklərdə, uşaqlarda space tərs xəstəliklərdə buna bir yatkınlıq, bir meyillilik var. Məsələn, bu genetik olaraq ötürülən bir resursdur, negatif bir resursdur. O insanlarda, məsələn, uşaqlar var ki, heç bir şikayəti yoxdur, heç bir oynaq ağrısı yoxdur, amma onlarda antistreptalizin, o dediyimiz ASO dəyəri yüksəkdir. 400, 500, 600, 800-lərdə bir rəqəm var ortada. Belə olduğu tədqirdə əlbəttə profilaktik olaraq mənim bəzi həkimlərin adını çəkmək istəmədiyim penisilin qrup dərmanlardan istifadəsini təyinatını görmüşəm ki, bunu mütləq vurun ki, o ASO-nun bu doğru bir yanaşma. Tamamən yanlış bir düşüncədir. Yəni penisilin vurar zaten, yəni artıq Azərbaycanda mən belə fikirləşirəm, penisilin antibiotikli bakteriyalar onu gördüyünə sevinir. Aha, penisilin gəldi bədənimizdə, bundan biz istifadə edək. Penisilin zaten heç bir bakteri var, hər hansı bir infeksiya qarşı bir təsiri yoxdur. Azərbaycanın inanılmaz bir direnç, rezistans yaranıbdır. Qaldı da ASO yüksək, biz şey verək, antibiotik penisilin verək, tamamen yanlış bir düşüncədir, tamamen belə deyim, artıq belə deyim, yeni şey kılavuzlarda tamamen önərilmir. Əgər xəstədə dediyiniz kimi, hər hansı bir əlamət varsa, dizdə, oynaqlarda, digər ürəkdə, beyində, başqa bir əlamətlər varsa, biz deyirik ki, xəstədə bu ola bilər, sistemik bir problem yarana bilər, ona görə penisilini verək. Yoxsa hər boğazı ağrıyan xəstəyə biz penisil şey versək, penisilin versək, ASO yüksək xəstəyə penisilin versək, bu tamamen yanlış bir düşüncə olur. Bu arada xatırladırım, dəyərli tamaşaçılarımız, studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzinin terapiya bölməsinin rəhbəri, uzman terapevt Zakir Doktor Quliyevdir. Biz bugün revmatik xəstəliklərdən, eləcə də revmatoid artritdən başladıq. Bu çox geniş bir mövzudur, yenə deyirəm. Hər tərəfindən biraz bəhs etməyə çalışacağıq ki, daha çox informativ olsun. Çünki tamamını biz gün ərzində gələk burada müzakirə edək. Siz də aktiv olun, əsas sizin suallarınız əsasında bizim söhbətimiz qurulmalıdır. Çünki məqsədimiz tibbi maariflənmədir və daha çox insanları
məlumat vererek, onların agah ederek vəziyyətlərinin bağlı daha düzgün, daha doğru istiqamətə cəlb etməkdir. Bax, bir çox maraqlı sualımız var, elə gündəmə uyğun bir sualdır, vaksinasiya ilə bağlı. 79 yaşında bir pasiyentdə artıq revmakardit yaranıbdır. Yəni revmakardit dediyimiz revmatik sistem xəstəliklərini ürəyə artıq verdiyi fəsaddan söhbət gedir. Orada endokardit mi olub, miyokardit mi olub, yoxsa ürəyə ətrafı kisə var, perikard mı, onun iltihabı mı olub, o tam olaraq bilinmir. Vaksinasiya əks göstərişdirmi deyə soruşur. Gözəl sual. Hər hansı bir əks göstəriş yoxdur. Mütləq şəkildə preventlərin olabilir bu xəstələrimiz. Əgər xəstə çox aktiv dönəmində deyilsə, məsələn, revmatoid artritdə bəzən o xəstələr aktiv dönəmində olur. Yəni zaten bədən oyanmış vəziyyətdə olur. Bir də bizi ekstra ona vaksin vurduğumuzda oyanmış bədən daha da oyandırır, problem yarada bilərik. Amma əgər remissiyadadırsa, müalicəyə tabi olan bir revmatizma, bir revmatoid artrit varsa və digər revmatizma hər hansı bir xəstəliyi varsa, prevent vaksin oluna bilər, hər hansı bir əks göstəriş yoxdur. Əksinə daha çox tövsiyə veririk olmaqlarına. Çox önəmli bir məqama gəldik. Burada bizim hər ikimizin işi bir araya cəmlənir, həm kardiyolog olaraq, həm bir terapist olaraq. Söhbət nədən gedir? Bizim önümüzə gələn bir çox xəstəliklərdə, revmatik xəstəliklər sonucunda, nəticəsində ürək qapaqlarındakı deformasiyalar bizim qarşımıza çıxır. Bu deformasiyaların fərqli növləri var, hətta bəzən həyatı təhdid edəcək növləri, ağırlaşmaları, əyilmələri, hətta qapaq cırılmasına qədər cleft və flail mitral qapaqlara qədər çox ciddi deformasiyalar, qapağın hərəkət məhdudiyyəti yaradan formaları. Bunlar öz-özlüyündə ürəkdə ya remodeling dediyimiz ürəyin ürək çatışmazlığı fonunda ciddi bir qalıcı defektini ortaya çıxardırlar. Və ikinci də fəsad olur ki, artıq açıq ürək əməliyyatı göstərişi nə zamansa kritik bir həddə gəlməzdən bir öncə tibbi göstəriş olarsa açıq ürək əməliyyatına göstəriş olur. Niyə insanlar bu vaxta qədər gəlib çıxırlar? Yəni, buradan sualdan çıxaraq, gəlin diagnostikasına və vaxtında nələrə görə insanlar birinci müraciət etməlidirlər, vaxtında yanaşlıqma dedikdə nəyi nəzərdə tuturuq və düzgün diagnostikası necə əldə olunur? Yəni, revmatizma xəstəlikləri, revmatoid artrit onlardan biridir. Yəni, düzgün diaqnoz qoyulmaq üçün mən bunu deyirəm, xəstəyə toxunmalısan. Yəni, xəstəyə toxunmasan, istədiyin qədər, nə qədər analiz istəyirsən istə, mümkün olmayacaq. Niyə? Çünki xəstə deyir, oynağım ağrıyır. Bir toxun, gör bu iltihabi prosesdirmi, artritdirmi, yoxsa sadəcə ağrıdırmı? Yəni, onun xəstənin toxunmadan, oynaqlarını müayinə eləmədən, dirsəklərini, hər hansı bütün oynaqlarında bax, şişlik varmı, aktiv bir artrit əlaməti varmı? Bunu mütləq görməlisən. Və yaxud vurguladım, əgər dediyim gibi, xəstəni müayinə etdikdən sonra, fizik müayinə verdikdən sonra, xəstəni toxunduqdan sonra artıq həkimin düşüncələrinin alqoritmasında 80% xəstəyi artıq dəqiqləşir. Deyər ki, məndə bu xəstəyi düşünür. Laborator və digər instrumental müayinə üsulu var isə artıq burada 20% həkimin düşüncələrini dəstəkləyən xarakterdə olmalıdır. Yoxsa xəstə gəlir, mənim oynağım ağrıyır, tamam, al bu analizləri, get evə gəl. Tamam, get analiz verir, romatoid faktor yüksək çıxdı, 2000 çıxdı, 3000 çıxdı, 4000 çıxdı. Romatoid artrit diagnozumu qoyacaq onunla biz? Xeyr, qoymayacaq. Ona görə də mütləq şəkildə xəstəyə toxunmaq birinci, laborator müayinələrdən və instrument müayinələrdən xəstəyə toxunub müayinə eləmək lazımdır. Artritdirmi, artralojidirmi, başqa bir proses varmıdır? Ona görə oynaqlardadırmı ağrı? Çünki xəstə bəzən əzəvə, sümük ağrısından oynaq ağrısını qarışdıra bilər. Öncəlik onu dəqiqləşdirmək lazımdır. Ondan sonra digər analizləri həkim beynində qoyduğu diaqnozun alqoritmasına görə analizlər istəməlidir. Həm bura qan analizi və digər laboratuvar və instrumental müayinələrdə öz yerini tutmalıdır. Amma dediniz kimi, ilkin diaqnoz vaxtında baş verən müalicə sizin dediyiniz o ağırlaşmaların hamısının qarşısından ala bilər. Əgər o ağırlaşmalar əmələ gəlibsə, burada bir xəstə günahkardır, bir də ya da həkim günahkardır. Çox maraqlı bir sual gəldi tamaşaçıdan. Məşhur və mərhum çox dahi aktyorlardan Kemal Sunal Şaban obrazlarının birində bu yağışı daha öncədən təxmin edirdi, oynaqların ağrısına görəymiş. Bax, eynən belə bir sual səsləndirib ki, mən daha öncədən o ağrılarım baş, artıq rütubət olan yerdə mütləq mənim oynaq ağrılarım başlayır. Bir gün öncədən, hətta hiss edə bilirəm ki, səhərsi günü, deməli, hava dəyişəcək, fərqli olacaq və özəlliklə yaz və payız mövsümlərində
uçucu xarakterli oynaq ağrıları məni yorub deyə sual göstərir. Məncə çox gözəl bir sualdır. Çox gözəl sualdır. Yəni burada böyük ehtimal sualı verən insanda əzələlərində bir problem var. Əzələ tonusu çox aşağı olur. Mənim özümdə də əzələ tonu aşağı olduğuna görə məsələn məndə bəzən soyuq aylarında yəni oynaqlarım deyil, ağrıyan əzələlərim ağrıyır məsəl üçün. Yəni bu nəmişliyin qaynağı olan əzələ ağrıları çox gördüyümüz bir şeydir. Yəni orada mütləq şəkildə fizioterapinin və yaxud da idman hərəkətlərinin əzələlərini gücləndirməlidir. Çünki nəmişlik havalarda oynaq ağrıları deyil də daha çox burada əzələ sümük ağrıları əmələ gəlir. Bu da nəmişliyin verdiyi necə deyim, fəsad deyil də nəmişlikdən qabaq diskomfortdur bu. Ona görə də o sualı verən tamaşaçımıza bunu demək istəyirəm. Yaxşı şəkildə idmanlarını eləsin və mütləq D vitamini yoxlasın. Uçucu xarakterli oynaq ağrıları revmatik xəstəliklərin göstəricisi ola bilərmi? Ya ola bilər. Məsəl üçün ilk başlarda da məsələn xəstə deyir ki, yəni məndə ağrılarım olur, 1-2 saat sonra itib keçir. Sonra 2-3 gün sonra yenidən əmələ gəlir. Fərqli bir oynaqdır. Bəli, ola bilər. Yəni fərq oynaq, digər oynaqın gəzici xarakteri də ola bilər artıq şey oynaq tutulumu. Yəni bu ola bilər. Bu daha çox biz xəstənin ilk başlarında görürük bunu. Yəni bədən zaten xəstəki yavaş-yavaş özünü göstərməyə başlayır. Amma sonradan nə olur? Artıq o uçucu, gəzici xarakterdəki ağrı var, daimi xarakter alır. Məsələn biz əgər bu dönəmdə, uçucu, gəzici dönəmdə ağrıları tutapsaq, müalicəyə başlasaq, zaten o daimi ağrılara keçid dönəmini qarşısını almış olarak. Biz istədiyimiz zaten o etapda xəstələrimizə gəlməsidir. Tamam. Bunun üçün Bakı Sağlamlıq Mərkəzinə müraciət etməniz lazımdır. Qısa aramız var, söhbətimizə qaldığımız yerdən davam edəcək. Bakı Sağlamlıq Mərkəzinin terapiya bölməsinin rəhbəri, uzman həkim Zakir Quliyev revmatoid artritlər haqqında danışacaq. Revmatoid artrit nədir? Onun əlamətləri özünü necə göstərir? Bəs müalicəsi necə aparılır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında sağlam yaşamaq həftə içi 5 gün ictimai kanalda. Bəli, davam edirik söhbətimizə. Zakir doktorla bərabər biz revmatik xəstəliklərdən danışırıq. Çox böyük bir xəstəliklər qrupudur. Revmatizma, revmatik xəstəliklər. Elə bir revmatizma deyilən bir xəstəlik yoxdur. O bir xəstəliklər qrupunun adıdır, deyildi. Kəskin revmatik qızdırma deyilən bir xəstəlik var. Akut revmatizmal ateş bu şəkildə tərcümə olur. Bu, bəli, çox-çox ciddi bir xəstəlikdir, çox ciddi bir fəsad verən xəstəlikdir. Hətta bu xəstəliyin ağırlaşmalarından bizim yanımıza
yəni kardiyol ürək həkimlərinin yanına ürək çatışmazlığı ilə, az öncə o tamaşaçımızın sualı ilə mən biraz daha geniş şəkildə burada söyləmək istəyirəm. Ürək əzələsinin, iltihab düşünün ürək əzələsinə yansıyır və ürək əzələsinin miokardit dediyimiz iltihabı bir vəziyyətə yaranır ki, ürəyin yığılma gücü kəskin şəkildə aşağı düşür və bu insanlarda sonradan o ürək əzələsi bərpa olunmur. Və yaxud da endokardit, yəni endokard ürəyin iç qatıdır, orada yarana bilər ki, nəticədə qapaqlara sirayət edir. Mən az öncə Zakir doktorla onu biraz daha danışdıq, bu endokardit qapaqlar mövzusundan da bir iki kəlmə söylədik. Və əlbəttə ürək bir kisənin içindədir, perikardit dediyimiz bir o kisənin içindəki yağ yastığı mayeli miqdarı artmış olur, iltihabdan dolayı artmış olur. Və ürək sanki bir suyun içindədir. Bunun da qorxusu tamponat dediyimiz sonradan ürəyin tamamen dayanması, yəni ölüm vermə ehtimalı var. Bax, bu qədər, niyə bunu söylədim? Bu qədər çox ciddi ağırlaşmaları aparır, çıxardası bir xəstəlikdən söhbət gedir ki, onu da vurgulamış olduq. Kəskin revmatik qızdırma haqqında bəzi fikirlərimizi söyləyək, sonra söhbətimizi davam edəcək. Yəni, kəskin revmatizmə qızdırma, dediğim gibi burada daha çok B grup streptokoklardan sonra bedenimizde antitegler emeğe gelir. Yani bu antitegerin bedenin her hansı bir oynağına gider, dizde, diğer dirseklerde, diğer oynaklarda, üreye, beyin gişalarına gidip orada problem yaradıp, oranı iltihabı proses çevirip, ora məxsus olaraq hər hansı bir simptomla xəstə qarşıya çıxa bilər. Birinci qızdırma qovur xəstə, adına görə qızdırır xəstə. Bir üst xəstə deyir ki, mənim deyir dizimdə ağrı var. Bir açıb baxırıq ki, dizində xəstənin qırmızı rəngdə əməl başdı. Xəstədə iltihab bir proses var. Sonra biz xəstənin deyir ki, ara sıra ürəyində problem var, və ya da yox olmaya da bilər. Əgər bizimsə xəstədə qızdırır, xəstədə oynaq ağrısı var, baxırıq ki, artrit varsa biz onu xəstənin EKO-ya göndəririk. EKO-da da artıq bizə hər hansı bir endokardit olsun, miokardit olsun, perikardit olsun, başqa bir təzahür şəklində qarşımıza çıxa bilər. Yəni burada dediyimiz kimi, əgər xəstənin boğaz ağrısı var və ASO yüksəksə və digər əlamətlər varsa, o zaman deyir ki, xəstədə biz akut kəskin revmatizmal qızdırma ola bilər deyib, artıq burada müalicəyə başlamaq lazımdır. Amma dediyimiz kimi burada vətəndaşlarımız buradan təkrar deyirəm. Hətta bir tane post paylaşmışdım. ASO, səndən nifrət edirdim. Azərbaycana gəldim, səni sevərəm deyə düşündüm. Səndən daha da nifrət edədim. Yəni çünki hər xəstə klinikaya, laboratoriya, oynaq ağrısına gedən hər xəstənin analizində standartdır. ASO mütləq var. Yəni ASO-nu deyirəm, mən bu ASO bir tane həkimlə də kolleqamla məsləhət edəcəm. ASO istəmirsən. Niyə istəmirsən? Deyir akut dramatik şey qızdırma ola bilər deyə. Deyirəm başqa əlaməti var mı bunun? Bu adamın. Adam deyir, boğazına baxdım mı? Yox. Deyirəm, bu zaten dedim, boğaz infeksiyalarında 2 ilə qədər bir qanda yüksək pozitiv qala bilər. 6 ayınca da pik eləyir, deyir, bu qədər niyə yüksək olur? Deyir, çünki deyirəm, xəstə adam boğazını açıb baxsan, görürsün ki, adam boğazında böyük bir farangit var, iltihabı bir tonzilit var. Yəni, bax ona, öncə ona bax gör, yəni ona göre yüksək müəssisə deyir, zaten əgər boğaz infeksiyası var, aso yüksək deyilsə, o zaman düşün ki, niyə yüksək deyil bu? Yəni, bu normal bir şeydir. Ona görə də vətəndaşlarım da bunu deyirəm, oynaqları ağrıdığında, dizləri ağrında, asosu yüksək olduğunda birdən-birə panikaya qapılmasınlar. Məndə revmatizma xəstəlik var, aman am belə heyə falan. Ona görə də yəni akut revmatizma atış mənim bir dediniz, mənim ən çox Azərbaycanda revmatizma xəstəliklər içərisində ən çox belə tədirgin olduğum, ən çox məni narahat edən xəstəlik qrupudur. Çünki yəni düzgün diaqnoz qoyulmur, düzgün diaqnoz qoyulanlara düzgün müalicə olunmur. Bir də evdə isti üzərinə qoymağı oynağın o iltihablı biraz da daha da artırır bəli. Problemdir. Və ən başdan çox gözəl bir mövzuya toxundunuz. Dediniz ki, bir tərəfdə artralgiyalardır, yəni oynaq ağrıları. Digər tərəflərdə artrit, oynağın iltihabı dəyişikliyi, xəstəliyi, hansı ki bu fonda baş verən ağrıdır və oynaq hərəkətində məhdudiyyətdir. Bir diğer tərəf, birinci tərəfdə də onsuz da bir məhdudiyyət vardı, ağrıdan dolayı məhdudiyyət vardı. Amma indi bunları differensiasiya etmək lazımdır. Necə differensiasiya edəcəyik? Bir insanda oynaqlarda oynaq qığırdağının yeyilməsi, zədələnməsi fonunda da bu travmaya da bağlı ola bilər, bu osteoporoz dediyimiz bir xəstəliyə də bağlı ola bilər və fərqli oynaqlarda bu da əlbəttə oynaq ağrılarına gətirib çıxardır. Bunların differensiasiyasını gəlin edək. Elə sizin söylədiyiniz şəkildə deyəcəm, artralgiya və artrit. Yəni, xəstə bizə gəlir. Simptomatik olaraq. Tamamdır. Xəstə bizə gəlir, deyir ki,
mənim dizimdə ağrı var. Bir, bunu sual vermək lazımdır. Ağrın nə vaxt başladı? Sənin ağrın nə vaxt səni narahat edir? Adam deyir ki, zaten özü bizi bəzən deyir. Deyir, 3 gün öncə futbol oynadı, futboldan sonra dizim ağrıma başladı. Hı-hı. Tamam zaten, burada artık travma məxsus bir şey var. Menisklərdə hər hansı bir yırtıq olmuş ola bilər, əzələn bağlarında problem olmuş ola bilər. Zaten bunun 3 gündür olub deməsi zaten bizə bir, dedim ki, 80-95 faiz artık bizim nə olduğu düşündürür bizə. Xəstə deyir ki, doktor, vallahi deyir, məndə bu ağrı həməş olubdur. Uzun müddətdir də var. Digər, deyirsən ki, digər oynaqlarında olubmu sən? Deyir, yox, ya, burada olubdur. Günü-gündən də bu artır. Həsli bunu sual versin. Çəkinində bir artış var mı? Deyir, bəli doktor, mən deyir, bu dizlərim ağrısı çəki kökəvəndən sonra, bədənimi çəki artışın sonra daha da artdı. Tamam, mən da deyirəm ki, bax, sənin dizindəki, səni yaradı varkən sən, bədənin o dizin bir 80 kiloqram misal üçün daşımaq üçün var. Amma sən kökəldiyinə görə, çəki aldığına görə artıq o diz səni daşımır. Və orada nə olur? Yəni diz oynağıdır, başlayır, bir-birini yeyilməyə başlayır, orada bizə ağrı verir. Və yaxud da ola bilər ki, xəstə gəlir, deyir ki, doktor, vallahi deyir, məndə uzun müddətdə ağrı varım var, digər oynaqlarımda ağrı var. Bir deyirik ki, aç dizini baxaq, müayinəsini edirik, görürük ki, həqiqətən də artıq artrit var burada. Sən bayaq dediyim iki dənə vurğuda artraji, yəni daha çox xəstələrdə ağrı narahat edir burada. Amma bax, xəstənin dizini açıb baxdığımızda görürük, xəstədə qızarıqlı ola bilər, sartışı, qızdırma ola bilər, xəstənin dizində hərarət olur. Bəli, hərəkətdə qısıtlama ola bilər. Yəni artıq orada müayinə edərkən xəstənin artıq belə deyim, söhbət edərkən belə artıq həkim düşünməlidir ki, yəni bunda hansı xəstəliyə ola bilər. Toxunduqdan sonra zaten artıq həkim orada bir sonrakı əgər o xəstəni terapevt müalicə edəcək, reumatoloq müalicə edəcək, yoxsa ortopediyə mi yönləndirməsi gərəkəcək, onu artıq həkim öz beynində tamamilə formalaşdırmalıdır. Və nəhayət müalicəsindən danışmaq istəyirəm, amma bundan öncə doğru bildiyimiz yanlışlara gəlin toxunaq, sonra düzgün müalicəsi necə icra olunmalıdır, ondan bəhs edəcəyik. Bu arada bəzi həmkarlarımız, məsələn nevroloqlarımız, bir qisim, hər kəs nəzərdə tutmuram, görmüşəm çünki ağrı kəsicilər və ağrıları azaldan bloklar edərək o oynaq ətrafına, sanki həqiqətən də ağrı azaldı və pasiyent məmnundur, gedə bilər. Ki bu məsələni həll edirmi işin bir tərəfində. Digər həmkarlarımız isə onlar da hormonal preparatlar təyin edirlər. Və bu preparatlar da, hormonal preparatlar steroidlərdə uzun müddətli və periodik olaraq təyin olunur pasiyentlərə və nəticə etibarilə İşi həll edirmi? Bax, buna da toxunacaq. Öncə bir telefon xəttindəki tamaşaçı sualını qəbul edək. Alo. Alo. Ayşin xanım, səhv eləmirəmsə. Bəli, bəli. Buyurun. Salam, doktor. İlk öncə sizi salamlayıram, həkimizi salamlayıram. Sizə çox təşəkkür edirəm ki, belə bir bizim üçün şərait yaradırsınız ki, biz məlumat toplaya bilək. Mən oğlum barədə sizdən bir söz soruşmaq istəyərdim. Mənim oğlumun indi 20 yaşı var, amma tam 7-8 yaşından onda çox yüksək hərarət olurdu. 40-a qədər belə çatırdı. 3 gün olurdu, düşürdü. Biz analiz verdik və bu analizdə həmişə dedilər ki, reumatizması var. Biz də reumatizmanı müalicə edirdik, elə düzəldi də. Sonra axır vaxtlar reumatizmadan analiz verəndə ancaq izləri görsənirdi reumatizmanın. Və beləliklə qızdırma da keçdi, oğlum sağlam böyüdü. Amma həkimdən bir sualım var ki, bunun yan etkiləri yenə ola bilərmi? Yəni bu uşağın üstündə biz yenə həkimlərə müraciət etməliyikmi? Yəni belə bir sualımı cavablandırsa təşəkkür edərdim öncə də. Sualınız var mı tamaşaçımıza? Yəni, hansı analiz yüksək olubdur romatizmal deyibər xəstəyə və xəstənin başqa bir simptomları, əlamətləri olubmu? O vaxt, uşaq vaxtı. Uşaq vaxtı ancaq qızdırma olurdu. Bir ayın içində 3 dəfə 40 qızdırması olurdu. Öz-özünə düşürdü. Səbəbi nə idi qızdırmanın? Ancaq antibiotiklər zədə vururduq. Səbəbi reumatizma deyiblər. Səbəbini reumatizma həkim bizə söyləyibdi. Təşəkkür edirik sualınıza görə. Keçmiş olsun. Allah şəfa versin. Gəlin dinləyək. Yəni buradakı qızdırma olubdur, böyük ehtimal uşaqda farenjit olubdur, uşaq hər hansı bir boğaz infeksiyası olubdur. Ancaq bundan səbəb tapmaq lazımdır ki, yəni reumatizma xəstəcə qızdırma verə bilərmi? Yəni sistemik olaraq hər hansı bir şey varsa o zaman qızdırma verə bilər. Amma burada məsələ 40 dərəcə çalan qızdırma, antibiotik müalicəsi, yəni bu belə düşünmək... Sanki kəskin reumatik qızdırma tərs bir... Bəli, yəni qızdırma olubdur uşağın, antibiotik müalicəsi baş verilibdir.
Və əgər dediyiniz kimi echo falan olunubsa, echoda hər hansı bir üfürüm şey olsun, qapaq tutulma olsun, hər hansı bir başqa bir problem varsa, mütəmadi olaraq uşaq belə çox deyil, 2 ildən 3 ildən bir kardioloji müayinədə olmalıdır. Yox, əgər o vaxtda zaten ürəyində hər hansı problem olmayıbsa, başqa bir akıdramatizma ateş, yəni kəskin romatizma qızdırmanın başqa bir əlamətləri olmayıbsa, yəni artıq çox da yəni uşağın üstündə əsməyə gərək yox, 20 yaşı var artıq bundan sonra, hər hansı ciddi bir problem olacağını düşünmürəm mən. Amma mütləq exosu olunub, exoda ürəkdə qapaqlarda hər hansı bir qüsur olmadığını görmək lazımdır. Yəni, reumatik xəstəliklər içərisində kəskin reumatik qızdırma xaricində digərləri o mənzərəni verməz ortada. Bəli. Sadəcə bu da, yəni kəskin reumatik qızdırmadan söhbət gedibsə, o zaman da biraz daha geniş müayinələrə ehtiyac var. Yəni, məsələn, ürək qapaqları, ürəyin ekokardiografi müayinəsi zaman bizim o az öncə söylədiyimiz həm endokardit, həm miokardit və s. bunlar hamısı görünür. İnşallah ki, yoxdur. Biz də elə düşünürük. Bir söz deyim. Əgər zaten burada romatizmal düşünübsə, yəni eko mütləq olunmalıydı. Yəni, əgər kəskin romatizma qızdırma düşünürsə, mütləq ekosu olunmalıdır orada. Doğru, doğru. Tamamilə razıyam. Və gələk mənim sualıma. Ağrı kəsicilər istənilən formalarda, istər inyeksiya forması olsun, blok və ya istərsə tablet formasında olsun və yaxud da ki, hormonal preparatların periodik olaraq təyini. Burada, yəni belə deyim, hormonlar, steroidlər əslində həkimin üzün ağardan dərmanlardır. Sən xəstə çox kəskin simptomlarla gəlir, yəni steroidini başlayırsınız, mükəmməl bir dramatik cavab alınır. Və xəstə deyir ki, bu həkim nə gözəl həkimdir, mənə steroid dərman verdi, alınıram keçdi. Amma bu var, bundan sonraki dönəmlərdə o preparatı, hormonları davam edəcəkmi, eləməyəcəkmi, bu önəmlidir. Həmən buya deyim, yəni romatizma xəstəliklərdə əgər kəskin dönəmdədirsə, sən yüksək doza steroid verə bilərmisən, bəzən lupus olsun, Vegener olsun, vaskulitlərdə olsun, biz bəzən 1 qrama qədər pal steroid verə bilirik. Yəni, bu həyatlı göstəriş olduğuna görə. Yəni, bəzən reumatizma xəstəliklərdə xəstə gəlir, aktiv artrit əlaməti ilə gəlir. Yəni, biz bəzən orada çəkiyə 1 kg metilprednizolon verə bilirik xəstəyə, steroid hormon verə bilirik. Amma burada, yəni bu var, reumatoloji kitablarında, literaturlarda bunu deyir. Maksimal dərəcədə, az dozada, başda, ən qısa zamanda kəs. Niyə? Çünki bu xəstələr hormona bağlı olurlar. Yəni, mən Azərbaycanda, 6 ayda Azərbaycandayam. Mən inanın ki, yəni, bir çox reumatologdan mənə gələn və yüksək dozada hələ də 2 ildə 60 mg steroid alan xəstəm var. Yəni, deyirəm, xəstədə artıq belə deyim də, sekundər, ikinci Cushing əlamətləri var. Xəstə ailədə üz alıbdır, boynunda artıq üçki şeylər əmələ gəlibdir, bədənə striya var əmələ gəlibdir. Xəstə Cushingdə artıq. Yəni, xəstəni steroidini kəsirəm, azaldıram, mümkün deyil. Artıq xəstə tamamən steroida bağımlı hava gəlibdir. Ona görə də biz deyə deyirik, yəni maksimal dərəcədə, az dozada və qısa müddətdə kəsmək lazımdır. Çünki yəni kəskin dönəmində bizə önəmli reumatizma xəstəliyi şeylərdə. Reumatizma xəstəliyi yəni kəskin dönəmində bizə önəmli. Reumatoid artritdə isə yəni burada düşük doza başda, əgər çox-çox kəskindirsə 60 mg məsəl üçün vura bilərsən. Amma sonra 60 mg davam edəmirəm. 4 mg-dan falan biz davam edib 1-2 həftə deyirik istifadə və sonra biz deyirik ki, onu zaten kəsəcəyik. Amma xəstənin uzun müddət 2 il steroidi vermək xəstəyə xeyirdən çox qaş düzəldərkən qırıb gözü tökmək anlamına gəlir. Və əlbəttə xəstəliyin doğru düzgün müalicəsi haqqında bəhs edəcəyik sujetimizi izlədikdən sonra. Biz söhbətimizi davam etdiririk və dedik ki,
biz müalicədən bəhs edəcəyik. Revmatik xəstəliklərdə revmatoid artritdən bəhs edirdik və fərqli yanaşmalardan danışdıq. Studiyamızın qonağı isə Bakı Sağlamlıq Mərkəzinin terapiya bölməsinin rəhbəri uzman terapevt Zakir Quliyevdir. Zakir doktor, müalicədən danışaq. Əsas indi insanlar deyir ki, nəhayət ki deyin ki, biz söylediklerimizi burada müalicə qismində qəbul tam bir formatında qəbul etməyin. Çünki biz dərmanların adını burada səsləndirməyəcəyik efir olduğu üçün. Siz mütləq müraciət etməlisiniz, amma doğru düzgün istiqaməti verə bilərik. Bəli. Yəni reumatoid artritdə və digər revmatizma xəstəliklərdə birinci məqsədimiz nədir? Yəni insanın ən çox nə narahat edir? Ağrı. Xəstənin ağrılarını azaltmaq. 2. Xəstədə deformasiyaların qarşısını almaq. 3. Xəstənin həyat kalitesini, komfortunu yüksəltmək. Yəni bunun üçün də məsələn xəstə gəldiyində və mütləq ağrısını kəsərkən yəni düşünmək lazımdır ki, yəni bu xəstənin ağrı ataklarının nə qədər, maksimal dərəcədə araları nə qədər açmalıyam. Bir ildə bir ağrısı olsun, eybi yox. 6 ayda bir olsun, amma artıq 3 gündən 4 günə bir xəstənin atak ağrıları olmasın. Yəni burada dediyimiz kimi bir çox dərman preparatları var. Birinci nəsil, ikinci nəsil, üçüncü nəsil, hətta artıq belə deyim də immunomodulyator dərmanlar da var ki, burada bizim istifadə etdiyimiz immun sistem baskılayıcı dərmanlar. Yəni revmatizma artritdə bir çox dərman adları var, yəni istehsalı şeyləri var. Ona görə də burada xəstələri müalicə edərkən, yəni B var. Xəstə yoxdur, xəstəlik yoxdur, xəstə var. Yəni hər bir xəstə individualdır. Xəstə dərman preparatı seçərkən də xəstənin yaşı, cinsiyyəti, qadın mı, kişi mi, başqa bir xəstəliyi var mı, yoxmu onu nəzərə alaraq müalicə təyin etmək lazımdır və revmatoid artrit xəstələrdə bunu demək istəyirəm. Mənə bu sual və ya hər hansı həmkara bu sualı verməyin. Mən nə vaxt dərmanı buraxa biləcəm? Heç vaxtı buraxmayacaqsınız. Yəni bu bilirəm çox acınacaqlı bir şey, son oldu, final oldu. Amma təəssüflər olsun, revmatoid artrit xəstələr uzun müddət və həyatı boyunca dərman istifadə etməlidir bəlkə. Onların ataklara təkrarlanmasın və ola bilər ki, ilk günlərdə 3-4 dənə dərmanla biz müalicəyə başlayırıqsa, sonrakı günlərdə tək dərmanla davam edə bilərik. Amma dərmanı kəsmək deyə bir şey olmayacaq. Çünki revmatoid artrit tamamən sağlam bir xəstəlik deyil. Yəni kontroldə tutula bilən xəstəlikdir. Etiyoloji bir müalicəsi yoxdur, xroniki bir xəstəlikdir. Tamaşaçı zəngimiz var. Ülkər xanım, salam. Salam. Salamlayıram sizi. Buyurun. Həkim, mənim bir sualım var. Mən elə bil ki, məndə revmatoid artrit şey qoyublar da diaqnozu. Mən elə bil ağırlaşma ilə müalicə almışam. Məndə əsas qollarda, əllərdə yığılmalar olurdu da, barmaqlarımacan işləmirdi. Mən 4 ay, 3 ay müalicə almışam. İndi sadəcə olaraq məndə o tutmalar olmur. Yəni sürətli şəkildə ağrılar gəlirdi də qoluma. Elə yığılırdı əlim. Heç nə götürə bilmirdim. Adi bir nəlbəkini. Sözüm ondadır ki, o müalicəni eləmişəm. Yəni onlar keçib məndə. Hal-hazırda o yoxdur. Ancaq göynərtili ağrılar var. Qolumda var. Məsələn, qol altında, qolumda, barmaqlarımda, əllərim, bilərimdə olur. Ayaqla, patqalarda olur. Və belə yanğılı ağrılar olur. Bilmək istəyirdim bu nəyinə əlaqədardır. Mən hansı sahəyə müraciət edərəm ki, mən daha yəni təmiz müalicə olmaq istəyirəm. Sualınız varsa buyurun. Çox sağ olun. Neçə yaşınız var Ülkə xanım? 55 yaşım var. Təşəkkür edir sualınıza görə. Allah şəfa versin. Gəlin dinləyək. Buyurun. Yəni burada gördüyüm qədərlə hazırda oynaq ağrılarından çox digər sümük və əzəvi ağrısı kimi şeydir və göynədici tipdə ağrı çox revmatoid artritdə məxsus bir şey deyil. Bəli. Yəni burada nə ola bilər? Neyropatiya var ola bilər. Yandırıcı göynədici tərzdə ağrı var. D vitamin çatışmazlıqları ola bilər. Tiroid problemləri ola bilər. Yəni onun üçün mütləq baxmaq, araşdırmaq lazımdır. Hansı ixtisasa başvuracağını terapevt, nevropatoloq hər hansı ayrı-ayrı vaxtda öz işlərini görüb ona görə diaqnoz üsulu var seçə bilər. Ülkər xanım, siz Bakı Sağlamlıq Mərkəzində bax əlaqə nömrələrini görürsünüz. Müraciət edin, məhz Zakir doktora yaxınlaşın. Daha ətraflı orada çünki bəhs etdiyiniz çox-çox uzun, geniş bir həm əllərdən, həm ayaqlarda olan ağrılardan bəhs etdiniz. Onları bir təftiş etmək lazımdır, baxmaq lazımdır. Ətraflı bir müayinədən keçirib bir mənalı olaraq hansı istiqamətdə ağrıların hansı kökə etiyologiyaya dayandığını bilmək lazımdır. Ona uyğun şəkildə əlbəttə diaqnoz qoyulub müalicə davam etdiriləcəkdir. Qalxına bənzər vəzdən bəhs etdiniz. Tiroid vəzi problemlərindən qaynaqlanan hansı məlumdur, yəni zob xəstəliyi kimi belə dırnaq içində deyəcəm, insanlar tanıyırlar.
istəyir orada hormon normadan yüksək olsun, istəyir normadan az olsun qanda tiroksin hormonu. Amma oynaqlara necə təsir göstərir? Zaten dediğim bayağı vurguladık, bu oynaq ağrılarının en sık sebebi D vitamin çatışmazlığı. İkinci sebeplerinden biri de, ikinci sebebi ise ZOP dediğimiz hipotiroid, tiroid vəzinin zayıf çalışmasıdır. Hatta bir anımı hatırladım, şey anlattım ben size. İstanbul'dakı asistanken bir tane xəstə geldi mənə, oynağımın ağrı var falan filan. Bütün analizlerini istemiştim. Sonra hocaya gidip sunduğumda bir bakmıştı, bir attı dedi, get TSH'ına bak. Yani hamısını istemişsen bir tane TSH bakmamışsan, sen xəstənin diğer analizi hamısı normal çıkmıştı, TSH'ı çok yüksek çıkmıştı. Sadece tek dermandan biz xəstənin bütün ağrılara kesip getmişti. Onu gördüm, sen xəstə geldiğinde vurgulamak lazımdır. Ama qalxında bənzər vəziyyət, hipotiroid dediğimiz problem xəstədə artrit eləməz. Ona göre mütləq xəstəyə toxunmaq lazımdır. Eğer artriti varsa, yani ehtiyac yoxdur zobi ekstra araştırmağa. Yox, artrit deyil, sadece artralgiyası varsa, ağrısı varsa o zaman qalxına bənzər vəzində mütləq diagnoz algoritmamızda özünə yer almalıdır, yer tapmalıdır. Qalxına bənzər vəzi funksiyası da elə D vitamini ilə çox əlaqəlidir deyə. Bu arada kalsiyumun bədəndə sorulmasını da təmin edir D vitamini olduğu üçün. D vitamin çatışmazlığı olduğu zaman onsuz da bu problemler baş kaldıracaktır. Bu D vitamini qida əlavəsi olarak kabul edilir. Doktor Dipavit adı altında onu kabul edə bilirsiniz. Ve ümit edirəm ve eminim ki, eyni zamanda siz de pasiyentlerinizde teklif edirsiniz. Çünkü siz de söylediniz ki, fayda kadar önemlidir. Sadece son olarak programın yekununda istedim tamaşaçılara sizin tövsiyelerinizi eşidək. Tamaşaçılarımıza tövsiyem bundan ibarətdir ki, mütləq şəkildə şikayətlərini başladığı anda bu keçər, qonşum bunu dedi, bibim oğlu bunu dedi, xalam bunu dedin ziyade bir həkim dəstəyinə başvursunlar və ondan sonra həkimin nəzarətində olsunlar və bir həkimə güvənsinlər öncəlikə. Yəni güvəndikər həkimdə, yəni bir xəstənin bir həkimi var. Yani bir xəstə 4-5, onunla başa düşürəm həkim, xəstə düzgün müalicə almadığında gəzir. Amma çalışsınlar tək həkim müayinəsində olsunlar və bütün hər zaman onun kontrolündə qalsınlar, bunu demək istəyirəm. Və revmatizma xəstəliklərdə ağrıları ola bilər, diskomfort ola bilər. Ona görə də yəni, bu onları narahat eləməsin və ömrü boyunca maalesef dərman istifadə edəcəklər. Bu acı xəbəri də yenə finalda yenə deyim mən. Teşekkür ederim doktor. Dəvətimizi kabul edib iştirak etdiniz ve çok değerli tövsiyeleri tamaşaçılarımızla bizlerle paylaştınız. Size möhkəm can sağlığı arz ederim. İşleriniz her zaman uğurlu olsun. Studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzindən dəvətli terapiya bölməsinin rəhbəri uzman terapevt Zakir Quliyev idi. Biz bugün revmatik xəstəliklər haqqında məlumatları sizə çatdırmağa çalışdıq. Çok geniş bir mövzu olsa da müəyyən istiqamətləri vermiş olduq. Hər halda ünvanı söylemiş olduk. Doğru ünvanı söylemiş olduk. Bakı Sağlamlıq Mərkəzi məhz Zakir Quliyev. Müraciət edə bilərsiniz. O ki, qaldı bugünkü programımıza. Bugünkü programımız məncə çox verimli oldu. Suallarımız hədsiz çox idi. Məhdud zaman çərçivəsinə görə hər kəsi telefonunda qəbul edə bilmədik. Sabahın anonsunu qaçırmayın, çünki sabahda çox maraqlı bir mövzumuz var. Bugünlük bu qədər, sabahdək.